Bakıda az yaşlı qardaşlar faciəvi şəkildə ölüblər. Tükürpədici hadisə bir neçə gün əvvəl paytaxtın Sabunçu rayonu Ramanı qəsəbəsində qeyd alınıb. Uşaqların babası Akif Pirəliyev deyib ki, hadisə baş verən gün uşaqların anası evdə olub və həyətdə iş görürmüş. Onun sözlərinə görə dərmanı yedikdən sonra 2 yaşlı Onur və 5 yaşlı Akifin yuxusu gəlib. Uşaqları yatızdırdıqdan sonra ana onların yanına gəlib və dəhşətli mənzərənin şahidi olub. Az yaşlılar xəstəxanaya çatdırıldı. Da artıq gec olub. Baş vermiş hadisə ilə bağlı Sabunçu rayon prokurorluğunda araşdırma aparılır.